Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində gözəl bir ərazisində yerləşən möhtəşəm bir villamızı təqdim edirik, hörmətli izləyicilər, villanın xarici görünüşüdür. Villamız ümumi 6 sot torpaqda tikilibdir. Ətrafı tam olaraq yaşayış məscəbidir. Gördüyünüz kimi həyəti tam ət daşlar üzrədir. Villanın xarici görünüşü ağlaydaşlar üzrədir. Həyətində ayaq yolusudur. Hörmətli izləyicilər, bilam qiyməti ilə bağlı. Elə-elə nöqteələrdə bizsiz nəzərinizə çatdıracağıq. Həyatının ayaq yolusudur bu. Burda isə texniki qolsaq yeridir. Həyatın giriş darvazasıdır. Videomuzu sona qədər izləməyi, kanalımıza abunə olmağı xahiş edirik. Hörmətinizlə izərl. Gördüyünüz kimi bu qarşı tərəfdəki besetqasıdır. 1-ci mərtəbədə obyekt çünki yer nəzarətində tutulub. Gördüyünüz isə mağazanın yerinəzədə tutub birbaşa küçəyə baxır. Burdan qarşı tərəfdən jabrizləri açıb buranı istifadəyə vermək mümkündür. Yenə də villanın xarici görünüşünü sizə təqdim edirik. Villamız 3 mərtəbədən ibarətdir. Gördüyünüz kimi burada avtomatik, pultla idarə olunan maşın üçün garajın qapısıdır. 1-ci mərtəbədə 2 maşınlıq garajdır. Mərtəbə arası tamam olaraq çidaşlar tikilib, riger kolonlar monobetonla keçilib. Hörmətinizlə, burada isə birinci mərtəbədə yerləşən gördüyünüz kimi belə bir tırnajor zalıdır. Və bu hissədə gördünüzsüz riger kolonundan tikilib mətbəx mövəridi. burda karadovka yerinə nəzarət tutulub. həyətinin giriş darvazası avtomatik pulla idarə olunur. Hörmətli izləyicilər, bu isə besetkasıdır. burda manqalnısıdır. Geniş belə bir möhtəşəm vesetkası var. Panoraması birbaşa düzdü gölə baxır. səsi asfaltın ətrafı tam olaraq yaşayış məscvididir. Maşur tevin qarşısına keçir. Həyatın işıq yolcu proqton budur. Tərəzəzəmiz gördüyü şurda bağ üçün yer nəzərdə tutulur. Dörd bir tərəfinə keçmək rahat şəkildə mümkündür. Yenidə villanın xarici görünüşümüzü də təqdim edirik. İndi isə keçirik villanın daxili ilə tanış olaq. Bunu bizə bilərsiz. Hörmətli izləyicilər, gördüyünüz kimi evin giriş dəhlizində çox möhtəşəm zövqlə təmir olunubdur. İkinci mərtəbəyə çıxan pilləkanımızdır. Dəhlizin girişinin arxasında mətbəximizdir. bu. Polu parçetten yığılıb. Sənədə kopsadı tam mülkiyyətdir. plakanın altında belə bir yerə zədac tutulub. Burda isə hamam otağıdır. Hamam otağı istiqbolla yığılıb, geniş belə bir hamam otağı var. Zərcə düşürdü bu. Hamam otağının tavanı da bu onun tikintisi, təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Hər bir otağa günəş şüası tam rahatlıqla düşür. Heç bir maneə otaqların qarşısını kəsmir. Hörmətinizlə, bu qarşı tərəfdə gördüyünüz qonaq otağımızdır. Qona Qapısı da. Bu isə bizim qonaq otağımızdır. Çox gözəl. Zəvrə təmir olunubdur. Yəni bu otağı biz sizə təqdim edirik. sə. Bu kafe qlub. Yönəlmə nöqtədədir. Çiriş təhlizdir. İndi isə çıxaq ikinci mərtəbəyə. Hörmətinizə deyirəm, pilləkanı meşə materialından yığılıb. Görürüz ki, çox gözəl zövqlə təmir olunubdur. Pilləkan qəfəsimizdir. İlkcə bu yataq otağından başlayaq. İkinci mərtəbədə yerləşən yataq otağımızdır. Otaqlar geniş və işıqlıdır. Tərizəcələrimiz biranın qiyməti 500 min manata deyil. Qiymətdə endirim olacaq. Qutoysa. Bir yataq otağımızdır yenə də. Yataq tavanı, tavanı da. 2-ci mərtəbədə 4 yataq otağı yerləşir. Burda isə bu qarşı tərəfdə gördüyünüz balkona çıxış qapısıdır. Geniş xolu var. Bu isə üçüncü bir yataq otağımızdır. Tağın tavanıdır bu. Burası omon otağıdır. 2-ci mərtəbədə yerləşən omon otağı, tamamlandı, tüş cavı ilə yığılır. bu isə 4-cü yataq otağımızdır. <Sessizlik> Telefon nömrəmizi xatırladaq. 070 560 48 40 kanalımıza abunə olmağı, videomuzu bəyənməyi xahiş edirik. Yenə də telefon nömrəmizi xatırladaq. WhatsAppımız aktivdir. 050 704 98 80. Bəhram Əmlak Agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.